Mayın 25-də saat 05:00-radələrində polis baş serjantı xəstəxanada vəfat edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən İTV-yə verilən məlumata görə, 1981-ci il təvəllüdlü Samir İsmailoğloğlu Mustafaev May 24-də axşam saatlarında qida zəhərlənməsindən xəstəxanaya yerləşdirilib. Göstərilən tibbi müdaxilələrə baxmayaraq o həyatını itirib. Araştırma aparılır. Qeyd edək ki, Samir Mustafaev əlahiiddə çevik polis alayında manqa komandiri vəzifəsində xidmət edib.